Hər bir insanlayıram bu videoizahımızda. Deməli, trigonometrik tənlik və bərabərsizlər summativ qiymətləndirmə tapşırıqları 10-cu sinif CSG 7-nin izahlarını verəcəm. Birinci halda səsimə görə üzr istəyirəm, çünki biraz səhhətimdə problem var. Demək olar ki, mənim bu qış səhhətimdə problem oldu. Hamınızın üstünə sağlıq. Aha, başlayaq birinci sualdan izahımıza. Birinci sualda nə deyilir? Birinci sualda deyilir ki, tənliyin 0-2 pi aralığında neçə kökü var? Bu tənliyi yazıram ki, 3 cos kvadratik x plus cos 2x minus 2 bərabər 0. Cos 2-si hər hansı bir t ilə əvəz etsəm, 3t-nin kvadratı plus t minus 2 bərabər 0 olar, düzdür. Diskriminant köklərini tapsam, 1 plus, deməli, 24 bərabər 25 edəcəkdir. Buradan t1-i tapsam, mənfi 1 plus 5 bölünsün 6 bərabər 6-da 4 bərabər 3-də 2. T2-ni tapsam, mənfi 1 minus 5, düzdür mü, bölünsün 6 bərabərdir, olacaqdır mənfi 1. 0-2 pi aralığında hansı aralığı deyir? 0 daxil deyil, 2 pi daxil deyil, düzdür. 0-2 pi aralığında 2 pi daxil deyil. Deməli, əvvəlcə bir dəfə, koşunuz, axı mən x-i t-ni əvəz etmişdim, 3-8-ə bərabər edirəm. Buradan alıram x bərabər müsbət mənfi a koşunuz, düzdür mü, a koşunuz. 3-də 2 plus 2 pi k. Bax, 2 kök burada. İkisi burada, düzdür. Bir dəfə də cos 2-si bərabər edəcəm. Mənfi 1-ə xüsusi halda x bərabərdir. Pi plus 2 pi k. Bu aralıqda neçə kökü var? Düzdür. İkisi burada var. Düzdür mü? Pi plus 2 pi k aralığında görə neçə kökü var? K-ya 0 versəm, k bərabər 0 olsa x bərabərdir pi. Bu aralığa daxildir mi? Bəli, daxildir. K-ya 1 versəm ödüyür mü? Ödəmir. Çünki K-ya mən 1 versəm x bərabər pi plus 2 pi edər ki, bu da 3 pi edər. Olmur. Mənfi versəm yenə də ödəmir. Nəyə görə? Çünki bizə mənfi aralıq soruşmur. Deməli, 3 kökü olmuş oldu. 1 doğru cavab olur. C variantı. 1 C variantı. Davam edək ikinci sual. İkinci suala baxaq. Təllikləri verilən intervallarda həll edin. Əvvəlcə, gəlin A-sına baxaq. Kök altında 3 plus 3 tangens 2 kis bərabər 0. Hansı aralıqı deyir? 0, 2 pi 0 daxil olsun, 2 pi daxil olmasın. Buradan 3 tangens 2 kis bərabərdir. Mənfi kök altında 3. Buradan tangens 2 kis bərabərdir. Mənfi kök altında 3 bölünsün 3. 2 kis bərabərdir. Arktangens mənfi kök altında 3. Deməli, tangens kök altında 3 bölü 3 30 dərəcə alır. Yəni, mənfi pi bölək 6 plus pi K. X-də bərabərdir. Mənfi pi bölünsün 12. Plus pi k bölünsün 2. 0-2 pi aralığını deyir. Düzdür. Gəlin, indi qiymətlər qoyaq. Məsəl üçün, mən k bərabər 0 qoysam, x bərabərdir. Mənfi pi bölək 12 alıram. 0-2 pi aralığına daxil deyildir. K bərabərdir 1 qoysam, 1 qoysam, x bərabərdir. Mənfi pi bölünsün 12. Plus pi bölək 2 alıram. Yəni, belə deyək də, mənfi 15. Bunu mən dərəcəyə çevirəndə daha rahat hesablaya bilirəm. Mənfi 15 dərəcə düzdür. Mənfi 15 plus 1 qoyanı 90. O da bərabər müsbət 75 dərəcə bu aralığa daxildir mi? Daxildir. Sonra k bərabər məsəl üçün mənfi 1 qoya bilmərəm. Çünki mənim müsbət aralıq soruşuna görə mənfi qoymuram. Sonra k bərabər 2 qoysam. K bərabər 2 olsa x bərabər mənfi 15 plus 180. O da bərabərdir. Ödüyür. Yəni 165 dərəcə bəli. Bu aralıqda kökdür. K bərabərdir görə 3 qoysa ödüyürmü? X bərabər mənfi 15 plus 270. Bu da ödəyəcək. 255 dərəcə bu aralıqda daxil olan kökdür. K bərabərdir. Bir deyək. Aha, davam edək. K bərabər 4 olduqda x bərabərdir. Mənfi 15 plus 4 qiymətin yerinə qoyanda 360 dərəcədir. Bərabərdir. Bu da müsbət 345 dərəcədir. 345 dərəcədirsə, bunu mən səsini bağlayayım, mən yaxşısı. Aha. Aha. 345 qəpik. Ev qəpiyinə 345 dərəcə. Və bu 345 dərəcə çip yaralığına daxildir. Belə. Bu qədər. Məncə başqa olmayacaq. Çünki K-nın 5 qiymətində qəpik nədir gəldi mən qəpik. Qəpik. Heç o zaman manat desəydim yenə. Nəyisə. Mənfi 15 plus 5 qoyanda deməli 95 əvrəndə 450 artıq bu 435 dərəcədir ki, bu da 2 pini aşdı. Ödəmədi. Bu aralıqda kökləri deməli olur necə? 75 dərəcə, 165 dərəcə, 255 dərəcə, 345 dərəcə. Bu A-sıydı. Gəlin baxaq bunun B-sinə. Birisində baxıram. Cos pi qiz bərabər 0,5 düzdür. 0,2.
Deməli, bu aralıqda köklərini tapaq. Deməli, biz bunun A-sını yazdıq, düzdür. 0-2 aralığında Px bərabərdir. Müsbət mənfi 2 dəbiri alır, koysunuz 60 dərəcədə. Pi bölü 3, üstə gələk 2 pi k. Buradan hər tərəfi pi-yə böldük, düzdür, pi-lər getdi. X bərabər müsbət mənfi 3 dəbir, plus k. İndi gəl, mən k-ya 0 versəm. K-ya 0 versəm necə olacaq? K-ya 0 verəndə, deməli, x bərabər olacaqdır, müsbət mənfi 3-də 1. Düzdür, əlbəttə ki, bu da təqribən müsbət mənfi 0,3 düşür. Burada 0, müsbət 0,3 bunun köküdür, bu aralığa daxil çünki. K bərabər 1 olanda x bərabər müsbət mənfi 3-də 1 plus 1 yazmalıyam. Yəni, bir dəfə, baxın, necə deyəcəm. Müsbət 3-də 1 üstündə 1 gəlirəm, olur 1 tam 3-də 1, bu aralığa daxildir mi? Daxildir. Bir dəfə də mənfi 3-də 1 plus 1 bərabərdir, 3-də 2 daxildir mi? Daxildir, köküdür. Sonra k bərabər 2 verirəm. X bərabər müsbət mənfi 3-də 1 plus 2. Bir dəfə müsbət 3-də 1 üstündə 2 gəlirəm, olur 2 tam 3-də 1. Daxildir mi 2 aralığına? Xeyr, 2-ni açdı, daxil deyil. Bir dəfə də mənfi 3-də 1 plus 2 bərabərdir. 1 tam 3-də 3 kimi yazsaq, 1 tam 3-də 2. Daxildir mi? Bəli, daxildir. 1, 2, 3, 4 tane kökü olmuş oldu. C variantına baxaq uşaqlar. C variantında sinus x bölünsün 2 bərabərdir 1. 0, 8 pi aralığında. Buradan x bölünsün 2 bərabərdir 1 xüsusə aldı. Pi bölə 2 plus 2 pi k. X də bərabər pi plus 4 pi k. 0, 8 pi düzdür. 0 özü daxildir. 8 pi daxil deyil. Buradan k bərabər mən 0 versəm, x bərabərdir pi. Daxildir mi? Daxildir. K bərabər 1 versəm, x bərabər olacaqdır. Deməli, pi plus necə? 4 pi. O da bərabərdir 5 pi. Daxildir mi? Daxildir. K bərabər 2 versəm, x bərabər pi plus 8 pi. O da bərabər 9 pi. Daxildir mi? Daxil deyil. Deməli, pi və 5 pi bizim doğru cavabımızdır. Bəs nəyə görə mənfi verməyik? Çünki elə K-nın mənfi bir qiymətində x bərabərdir pi minus 4 pi, mənfi 3 pi. Zaten bizə mənfi aralıq soruşur, müsbət aralıq soruşur. Ona görə daxil olmayacaqdır. Bu da belə. Keçək üçüncü suala baxaq uşaqlar. Üçüncü sualda nə deyilir? X-in hansı qiyməti sinus 2 qeyiz plus sinus x bərabər 0 tənliyini ödüyür. Deməli, əvvəlcə nə edək? Sinus 2 qeyiz. Baxın, burada bunu açıram. 2 sinus x, cosinus x, plus sinus x, bərabər 0. Sinus x ortak vuruq kimi çıxarsam, 2 cosinus x, plus 1 edər, bərabər 0. Düzdür. Birinci, yəni əgər hasilə 0-a bərabərsə, təbii ki, vuruqlar 0-a bərabər olmalı. Düzdür. Sinus x buradan bərabər 0, x bərabər 0 alır pi k-da. Buradan 2 cosinus x, plus 1 bərabər 0. Cosinus x bərabər mənfi 2 dəbir olur. Düzdür. Mənfi 2 dəbiri həll edəndə x bərabər müsbət mənfi 60 dərəcədə 2 dəbir alır. Mənfisi var amma bunun. Bunun mənfisi var. Müsbət mənfi. Mənfi onda nə edirdik? Pi minus yazırdıq. Pi bölünsün 3. Plus 2 pi k. X də bərabər müsbət mənfi 2 pi bölünsün 3. Plus 2 pi k bizim həllimizdir. İndi nə deyir? X-in hansı qiyməti ödəmir deyir. Məsələn, mən burada k-ya 0 versəm, x bərabər 0 ödüyür. K-ya 1 versəm, k bərabər 1 olsa, x bərabər pi ödüyür. Ona görə D variantı getdi. Keçdim digər tərəfə. K-ya məsəl üçün 2 versəm, x bərabər 2 pi ödüyür mü? Ödüyür. Ona görə B variantı getdi. İndi baxıram burada müsbət mənfiyə. K-ya 0 verən x bərabər müsbət mənfi 2 pi bölünsün 3. 2 pi bölü 3 isə var mı onun müsbəti? Bəli, deməli C variantı ödəməyəcək. C variantı doğru cavab deyildir. 4-cü sual. Sual 4. 4-cü sualda nə deyil? 4-cü sualda deyilir ki, indi baxaq, sual 4. 0 kiçik bərabər 2, kiçik bərabər 2 pi. İntervalda sinus kvadratı keç. Sinus kvadratik x bərabər sinus x. Tənliyin kökləri aşağıdakilərdən hansıdır? Bunu bir tərəfə keçirərəm. Minus sinus x yazıb 0-a bərabər edərəm. Buradan sinus x-i çıxardaram ortak vuruq kimi mötəzə xaricinə. Qalar sinus x minus 1 bərabər 0. Bir dəfə yazaram sinus x bərabərdir 0. X bərabərdir pi k. Düzdür. Bir dəfə də yazaram sinus x bərabərdir 1. Yəni çıxaq 1 bərabər 0. Sinus x bərabərdir 1. X də bərabər 1 alır. Pi bölə 2 plus 2 pi k-da. İndi nə deyir? Tənliyi köklərdə hansılar deyir?
Gəlin baxaq. K-ya mən 0 versəm əgər, birində x bərabər 0 alaram, birində x bərabər pi bölü 2 alaram. Yəni 0 və pi bölü 2 mütləq bunun kökü olduğuna görə B variantı və D variantı deyil. Sonra K-ya mən əgər 1 qoysam və x bərabərdir pi olar. Burada x bərabərdir pi bölünsün 2 plus 2 pi. O da bərabərdir 5 pi bölü 2. K-ya mən 2 qoysam əgər, K-ya 2 qoysam, K bərabər 2 olsam. Aha, 2 pi. 2 pi kökdür mü? Bəli, doğru cavab olur A variantı. Yəni bu köklər A variantını həm də 5 pi bölü 2 ödəmir də. Çünki nəyə görə? Biz nəyə görə? Çünki 0 2 pi aralığında bu 2.5 pi idi. 2 pi-ni aşırdı. Yəni bu həmin kökdür, amma həmin bizə verilən şərtdə verilən intervalda deyil. Ona görə 90 0 pi 2 pi bizim doğru cavabımız olmuş olur. 5-ci sual. Sual 5-ə gəlin baxaq. Nə deyir 5-ci sualda? Deyir ki, sinus kvadratı teta, sinus kvadratı teta plus 4 sinus teta bərabər 0. Burada mən sinus tetanı bir tenlə əvəz etsəm və yaxud da heç əvəz etmirəm. Sinus teni ortak vurub kimi çıxarsam, sinus teta plus 4 bərabər 0. Birinci də halda sinus teta bərabər 0, teta bərabərdir pi k, pi k da alır. İkinci halda sinus teta plus 4 bərabər 0, sinus teta bərabər mənfi 4. Sinus mənfi 4-də bərabər ola bilər mi? Ola bilməz. Sinusun aldığı qiymətlər mənfi 1 aralığına yerləşməlidir. Borç çoxluq ödəmədi. İkinci halına baxaq. Sinus teta bərabər pi k yazmışıq. Düzdür. K-ya mən 0 verəndə x bərabərdir. Pi bizim kökümüzdür. Doğru cavab oldu. 5D variantı. 6-cı sual. Sual 6. 0 kiçikdir. Teta kiçikdir. 300. Kiçik bərabərdir. 360 dərəcə intervalın. Teta neçə qiyməti? 3 sinus kvadratı, bu tetanın yerine bir t yazım. Ya da yazmayayım. Teta plus sinus teta minus 2 bərabər 0. Tənliyini ödüyür. Əgər mən sinus tetaya bir t ilə əvəz etsəm, 3 t kvadratı plus t minus 2 bərabər 0 olacaq. Düzü. Bunu vurqlarına ayırsam, 3 t kvadratı plus 3 t minus 2 t minus 2 bərabər 0. 3 t'ni ortak vuruq kimi çıxartdım t plus 1, minus 2-ni çıxartdım t plus 1 bərabər 0 oldu. Buradan t plus 1, ya da aşağıdan yazıram, t plus 1 ortaqdır. Qaldı t plus 1 ortaqdır. T plus 1. 3 t minus 2 bərabər 0. Buradan t, t nəyə bərabər oldu? Mənfi 1-ə, bir də t bərabərdir 3 t 2-yə. Düzdür. İndi sinus teta bərabərdir. Bir dəfə mənfi 1-ə bərabər edəcəm. Buradan teta bərabər mənfi pi bölünsün 2 plus 2 pi k. Bir dəfə də sinus tetanı bərabər edəcəm. 3-də 2-yə teta bərabərdir. Mənfi 1-in üstü k. Arx sinus 3-də 2 üstə gələk 2 pi k. Bir çöç burada. Bir çöç burada. Düzdür. Biri burada. Bu nəzərə alınsın. K-ya mən 0 qiymət verəndə x bərabərdir. Mənfi olur. Mənfi aralıq bizə lazım deyil. K-ya 1 verəndə 2 pi minus pi bölə 2 olur. Düzdür. O da bərabərdir. 3 pi bölə 2. Bu aralığa daxildir mi? Bəli, daxildir ikisi. K-ya 1, 2 versəm x bərabərdir. 4 pi minus pi bölü 2. O da bərabərdir. 7 pi bölü 2. 7, o da bərabər 3.5 pi idi. Düzdür. 3.5 pi. Elə bir bax 97-yə vuranda 360 dərəcə. 300 daha doğrusu. 630 dərəcə daha doğrusu. Bu da aşır. 360 dərəcəyə yəni aid deyil. Daha sonra bir kök burada. Başqa kök yoxdur. Yəni ödəmirdi. 630 dərəcə həmin aralığa daxil deyil. 270 dərəcəni tapdıq. Bir də burada, bir də burada. Niyə? K-ya qiymətlər verək. Görək ödəyəcəkmi? Məsələn, burada K bərabər 0 olanda, K bərabər 0 olanda aksinus 3-də 2 alır. Düzdür, aksinus 3-də 2. Yəni, bu ödədi. K bərabərdir 1 olduqda pi minus aksinus 3-də 2 alır. Aksinus 3-də 2. K bərabər 2 olduqda 4 pi minus. Bu aşır. 4 pi minus. Neçə kök oldu? 1, 2, 3 kökü. 6 doğru cavab olur. C variantı. 7-ci suala baxaq. Bərabərsinin 0 2 pi parçasında yerləşən həllər cəmini tapın. Cosinus t, deməli. Cosinus t böyükdür kök altındakı bölünsün 2. Bərabərsini həll edək. Mənfi a cosinus kök altındakı bölünsün 2 plus 2 pi k. Kiçikdir t, kiçikdir a cosinus kök altındakı bölünsün 2 plus 2 pi k-dan. Kök altındakı bölü 2 alır. Mənfi 45 dərəcə pi bölü 4 plus 2 pi k. Kiçikdir t, kiçikdir
Mənim akkuşunuz. Bak koysunuz. Yəni pi bölünsün 4 sizə gələk 2 pi k-dan. Bax belə. 0 2 pi parçasında düzdür. 0 daxildir, 2 pi parçası daxildir. Yerləşən həllərini tapın. İndi tapaq. Mən k-la 0 verəndə bunun həlləri çoxluğu olur. Mənfi pi bölək 4 ilə müsbət pi bölək 4 daxil deyil, öz içi boşdur. Bax belə. Yəni mənfi 45 ilə müsbət 45. Hansı parçası deyir? 0 ilə 0 bir olacaq, 0 daxildir. 2 pi də məsəl olsun bura. 2 pi də gəlsin bura. Bu aralıqdakı nəyi soruşur? Həllərin soruşur. Kəsişməni götürəcəyik. 0 daxil olacaq. Pi bölünsün 4. Daxil olmayacaq. 0 ilə pi bölünsün 4. Daxil etməyəcəyik. Doğru cavab oldu. Bax belə. 0 pi bölünsün 4. Daxil olmayacaq. Bax belə. Davam edək növbəti 8-ci sual. 7-ci sualda getdi. Sual 8. Nə deyilir 8-ci sualda? Deyilir ki, deməli, 0 dərəcə kiçikdir bərabər ki, kiçik 360 dərəcə intervalında 2 sinus kvadratikis plus sinus kis minus 1 bərabər 0. Buradan biz sinus kisi bir telin əvəz edək və deyək ki, təlinin həlli x nazı qiymətlərini ödüyür. Sinus kisi bir tel isək, 2 t kvadratı plus t minus 1 bərabər 0. 2 t kvadratı plus 2 t minus, deməli, t minus 1 bərabər 0. Buradan 2 tən ortak vuruq kimi çıxarsam, t plus 1 minus t plus 1 bərabər 0. Vuruqlarına, yəni ortak vuruq t plus 1'dir ki, t minus 1, t plus 1 olur, bərabər 0. Buradan t 2'də 1'ə bərabər olur, bir dəfə də t bərabər mənfi 1. Deməli, gətirib yerinə qoyaq. Sinus x bərabər mənfi 1, x bərabər mənfi pi bölə 2 plus 2 pi k. Yəni, bir dəfə də buradan yazacağım. Sinus x bərabərdir 2'də 1, x də bərabər mənfi 1'in üstü k, 2'də 1 alır 30 dərəcə pi bölə 6 plus pi k. Bax belə. Və təbii ki, hər birində k daxildir, z. Artıq onları yazmıram. İndi k mən 0 versəm, x bərabər mənfi 90 dərəcə, amma lazım deyil. Çünki burada mənfi aralıq soruşmur. 0 ilə 360 aralıq lazımdır bizə. Burada da k-ya 0 versəm, pi bölə 6, 30 dərəcə olur. X bərabər 30 dərəcə. Deməli, 30 dərəcə çökdü. C variantından D variantı ola bilməz. Sonra keçək, indi k-ya 0 qiymət getdi, 30 dərəcə. İndi, bu da mənfi 90 olur k-ya 0 verində. K bərabər 0 olanda mənfi 90 dərəcə daxil deyil. Amma bu da k 0 olanda 30 olur, daxildir. K bərabər 1 verirəm hər ikisində. Onda olur x bərabərdir. Mənfi 90 plus 360 bərabərdir. Ödüyür də 360-dan 90 çıxarır. 270 dərəcə. Ödüyür mü? Bəli, ödüyür. 270 dərəcə. Yəni cavablarda 30 var, 270 var. Deməli, B variant olacaq. Burada mən k-ya 1 versəm, mənfi 30 dərəcə plus 180 bərabər 150 dərəcə. Bəli, 150 dərəcəni almış olduq. 8 doğru cavab oldu. B variantı. Növbəti 9-cu sual. Sual 9. 9-cu suala baxaq. Nə deyilir? 9-cu sualda. Y bərabərdir 2. Kosinus 2x funksiyasının qrafiki ilə y bərabər kök altında 3 düz xəttin kəsişmə nöqtəsinin apsislərini tapın. Ümumiyyətlə biz funksiyanın kəsişmə nöqtəsinin apsislərini tapın dedikdə nə edirdik? Həmin funksiyaları bərabərləşdirirdik. 2 kosinus 2x bərabər kök altında 3. Düzdürmü? Kök altında 3. Buradan kosinus 2x bərabərdir kök altında 3 bölünsün 2. 2x bərabərdir müsbət mənfi kök altında 3 bölünsün 2 alır 30 dərəcə. Pi bölə 6 pi plus 2 pi k. X də bərabər müsbət mənfi pi bölünsün 12 üstə gələk pi k. Apsisləri soruşurdu, tapmış olduq. Müsbət mənfi pi bölə 12 plus pi k olmuş oldu. 10-cu sual. Sual 10. 1 üstə gələk kosinus 3x bərabər 0. Tənliyin 0 pi bölünsün 2 aralığında yerləşən kökünü tapın. İndi 0 pi bölə 2 aralığında yerləşən kökünü tapın deyirsə əgər kosinus 3x bərabər mənfi 1. Buradan 3x bərabər mənfi 1 nə zaman alır? Pi plus 2 pi k-da, yəni 180 dərəcədə. X də bərabər pi bölünsün 3 plus 2 pi k bölünsün 3 almış olduq. 0 2 pi aralığı deyir bizə, düzdür. 0. İndi mən burada k-ya bir 0 versəm, x bərabərdir pi bölə 3. Yəni pi bölə 3 60 dərəcə. Əgər belə çətinlik çəkirsinizsə, 0-dan 90 dərəcə aralığı soruşur, düzdür. Bu da 60 dərəcə oldu. Ödüyürmü? Ödüyür. Ödədi mi? Ödədi. Ya da belə yaza bilərsiniz. Baxın, x bərabər 60 dərəcə üstə gələk 120 k. 120 vurulsun k. Mən k-ya bir 0 versəm, x bərabər 60 dərəcə daxildir, ödüyür. Mən təbii ki, mənfi ədədlər verməyə bir mənası yoxdur, çünki aralığımız müsbət aralıqdır. K-ya bir müsbət 1 versəm, x bərabər olacaq 60 plus
Neçə? 120. O da bərabər 180 açdı, ödəmədi. Yəni ödəmir. Mənfi 1 versəm, baxın, mənfi 1 yoxlayıb verirəm. 60 minus 120, mənfi 60, mənfi aralıq ödəmir. Bir dənə oldu 60 dərəcə. Yəni pi bölünsün 3 bizim doğru cavabımız. 11-ci sualını davam edək. Sualımıza 11-ci sual. Sual 11-də nə deyilir? 11-ci sualda deyilir ki, sual 11-dəyik biz. Aha. 1 plus cosinus 3 qiz bərabər 0. Yox. Nə yazdım? 10-cu sual yazdım. Deyir ki, 11-ci sualda 0 dərəcə kiçikdir, bərabərdir teta, o da kiçikdir, 360 dərəcə intervalında. Mənlə bir bayaq bunu o deyirəm də 8-ci sual tanış gəlir. İntervalında deyir. 10-cu sualda getdi. Teta necə qiyməti? Tangens kvadrat teta minus 3 tangens teta plus 2 bərabər 0. Buradan biz tənliyini ödüyür. Tangens teta'ya bir t desək, t kvadrat minus 3 t plus 2 bərabər 0. Vurgularını ayırsaq, t minus 2, t minus 1 olur, bərabər 0. T bərabər 2, t bərabər 1 oldu, düzdür. İndi gəlin baxalım. Tangens teta bərabər 1 desəm, teta bərabər olacaqdır. 1 alır, pi bölək 4 plus pi k'da. Pi k, düzdür. Əvvəlcə bunu yazdım. K bərabər 0 verəndə x bərabər pi bölək 4. Bu aralığa daxildir mi? Daxildir. Bu bir kök. Sonra k bərabərdir 1 olsa x bərabərdir pi bölünsün 4 üstə gələk pi, o da bərabərdir 1 tam 4-də 1 pi. Yəni 45-in üstündə 180 225 dərəcə ödəyir. Yəni 5 pi bölək 4. Düzdür? 45 45-i 5-ə vuranda ödəyir. Bu iki kök. Sonra k bərabər 2 versəm mənfi verə bilmərəm. Yəni mənfi kök lazım deyil bizə. X bərabər pi bölək 4 üstə gələk artıq bu 2 pi-ni aşdığına görə k bərabər 2 kök deyil. Hələ ki, mən ikisini tapmışam. Düzdür. Sonra, axı tangens teta 1-ə bərabər etdik. Axı 2-də bərabərdir. Tangens teta bərabər 2. Bunun teta da bərabərdir. Arq tangens 2 üstə gələk pi k-ya. Düzdür. Sonra 0-2 pi aralığında deyir. Onda arq tangens 2-dir. Teta bərabər 0 verəndə oldu. K bərabər 0 olanda oldu. Arq tangens 2. Üçüncü kökdür. Sonra x yazaq da bunu. Və yaxud da teta yazaq. Heç fərqi yoxdur. Bir dəfə də 1 verəndə oldu. Pi plus arq tangens neçə? 2. Bu da kökdür mü? Bəli, bu da kökdür. 1, 2, 3, 4. 4 dənə kökü var. Doğru cavabı oldu. 11D variantı. 12-ci sual. Sual 12. 0 dərəcə kiçikdir bərabərdir. Hamısı da eyni. Aralıqda verir. Teta kiçikdir 360 dərəcə intervalında. Teta necə qiyməti? Sinus kvadratı bərabərdir. Sinus kvadrat teta bərabər 4-də 1. Tənliyini ödür. Ümumiyyətlə, bir kvadrat gördükdə tənliklərdə dərəcəni tez aşağı salın. Dərəcə aşağı salınma düsturuna görə 1 minus kosinus 2 teta bölünsün 2 bərabər 4-də 1. Bax, burada qaldı 2-də 1. Düzdür. 1 minus kosinus 2 teta bərabər 2-də 1. Buradan kosinus 2 teta bərabər 1-dən 2-də 1 çıxanda 2-də 1 qalır. 2-də bərabər 2-də 1 nə zaman alır? 2-də 1-i bu alır. Kosinusu da müsbət mənfi 60 dərəcə pi bölünsün 3 plus 2 pi k-da. Teta bərabər müsbət mənfi pi bölək 6 plus pi k. 0, 360 dərəcə intervalında deyil. Düzdür. 0, 360 dərəcə intervalda dediyinə görə k bərabər 0 qoysa, bak, k-nın 0 qiymətində x bərabərdir. Müsbətin götürmə, mənfisin götürmə, müsbətin götürəcəm. 30 dərəcə. Ödüyür mü? Ödüyür. Yəni pi bölək 6 və yaxud da pi bölək 6. Ödüyür, ödüyür. Bu 1. Sonra ikinci, k bərabərdir 1 qoyuram. K bərabər 1 qoysam, x bərabər müsbət mənfi 30 dərəcə üstə gələk 180 k. Birinci halda x bərabər müsbət 180, birə vurdum elə. 30 plus 180 bərabər 210, 360 aralığındadır, bəli ödədi. İkinci halda x bərabərdir mənfi 30 plus 180 bərabər 150 ödədi. Hələ ki, 3 dənə kökünü tapmışıq. Sonra k bərabər 2 qiyməti qoyuram. K bərabər 2 qiymətində x bərabər müsbət mənfi 30 plus 360 dərəcə. 360-ı 30 gəlmir, 390 eləyir. Deməli, müsbət ödəmir. X bərabər 360 minus 30. Və yaxud da mənfi 30 plus 360 bərabərdir 330 dərəcə. Ödür mü? Ödür. 4 dənə tənliyə oldu. Yəni, tetanicə qiyməti 4 qiyməti ödəmiş oldu. 12 dolu cavabı oldu. D variantı. 13-cü sual. Sual 13. Nə deyil? Kosinus kvadratı 2 qız minus sinus kvadratı 2 qız bərabərdir 1. Mənfi pin daxil etməyib, müsbət pin daxil edib. Aralığında yerləşən köklərini tapın. Deməli, nəyək?
Bir de koysunuz 2 alfanın üstünü de. Yani koysunuz 4x nasılsa da bu. Beraber de 1. Buradan 4x beraber 1'i alır 2 pika'da. X da beraber 2 pika'nı böler necə? 4. O da beraber pika bölü 2. Düzdü. İndi gəlib birinci k'ya 0 veririm. X beraber 0. Bu aralığa daxildi mi? Daxildi. K beraber 1 veririm. X beraber pi bölü 2. 90 derece. Daxildi mi? Daxildi. K beraber 2 veririm. X beraber olacaq. Onda deməli 2 verəndə 2 pi bölünsün. 2 o da beraber pi. Daxildi mi? Daxildi. K beraber de məsəl üçün 3 məncə başqası ödəməyəcək. Yəni k beraber indi mənfi 1 verəm. Nəyə görə 3 ödəmədi? Baxın 3 verəndə 3 pi bölü 2 oldu. Yəni bu 270 dərəcə 180-i aşdı. Ödəməyəcək. Mənfi 1 verirəm. Mənfi 1 verəndə k beraber mənfi 90 dərəcə ödəyirmi? Ödədi. Belə. Sonra yəni mənfi pi bölü 2 yazdım da bunu. Pi bölü 2. K beraber mənfi 2 verəndə x beraber mənfi 1. Mənfi pi-ni daxil etməyib. Görürsünüz? Ona görə ödəmir. Bax bunu da silirəm. Deməli 0 pi köklərini soruşurdu, elə mi? 0 pi, mənfi pi bölü 2, müsbət pi bölünsün 2. Bax belə. Olmuş oldu. 14-cü suala baxaq. Sual 14. Deyir ki, teta bucağı birinci rübdə yerləşir. Tangens kvadratı, düzdür mü? Yəni, teta bucağı birinci rübdə yerləşirsə 0, kiçikdir. Teta kiçikdir 90 dərəcə aralığında yerləşir. Tangens kvadratı teta minus 4 bərabər 0 olarsa tetanın qiyməti təxminən neçə dərəcədir? İndi gəlin baxaq. Tangens kvadratı teta bərabərdir 4. Burada tangens tetanın müsbət mənfi 2, amma birinci rübdə yerləşdiyinə görə mənfi qiymət almır da. Müsbət qiymət alır. Tangens teta bərabər 2. Teta 2-yə bərabər olan qiymətini tapmalıyıq. Biz de bunu bilirik ki, təqribən bu belə olacaq da, teta bərabərdir arctangens 2 plus pika, düzdür mü? Teta bərabər arctangens 2-yə nə zaman alır? Təqribən 63 dərəcədə. Bir dənə yoxluyum, yenə də dəqiq. Baxın, tangens qiyməti qoymalıyam da, düzdür. Tangens, məsələn, 63 dərəcədə görəm 1,9. Yuvarlaqlaşdığımda 64 dərəcədə 2 tam. 64 dərəcədə. Təqribən, deyir ki, nə soruşur? Təxminlə qiyməti soruşur. 63. 63 götürə bilərik. Doğru cavab olur. C variantı. Davam edək. Növbəti deməli, insanın sualdır bu. 15-ci sual. Dəmir yol tunelinin girişinin tağvari hissəsini şəkildə kim verilmiş? Koordinat müstəvisində funksiyasıyla modelləşdirmək olar. X burada radianla göstərmişdik. Girişin hündürlüyünün ən böyük qiymətini və eninin mümkün qiymətini tapın. İndi gəlin baxaq. Deməli, təsəvvür edin ki, buradakı bu, bax, koordinat başlanğıcından başlayıb, hər hansısa bir sinus funksiyasının qrafikidir və bu funksiya da verilib bu şəkildə ki, y bərabərdir 4 sinus px bölünsün 6 plus 2 bərabər 0. Buradan sinus px bölünsün 6 bərabərdir. Deməli, istifadə edib tapa bilərsiniz də. Mənfi 2 bölünsün 4 bərabər mənfi 2-də 1 edər. Buradan px bölünsün 6 bərabər mənfi 2-yə bərabər olur. Mənfi 1 üstü k. 2-də 1 nə zaman alır? K mənfi olduğuna görə k plus 1. 2-də 1 alır 30 dərəcə. Pi bölü 6 plus pi k. Pi-lər getdi düzdür. Buradan 6-ya vurub x bərabərdir. Mənfi 1 üstü k plus 1. 6-ya vuranda 1 idi. Düzdür. Plus 6K. Bax, buradan tapa bilərsiniz girişin, deməli, hündürlüyün ən böyük qiymətini. Sağ olun. Bu qədər.